Sabiq təhsil naziri, müəllimlərin sevimlisi Misir Mərdanov 8 iyun tarixində təkrar sertifikatlaşdırma imtahanlarında uğursuz nəticə göstərən, yəni sertifikasiyadan kəsilən müəllimləri müdafiə edərək bu fikirləri bildirmişdir. Onların yerinə gedənlər səviyyəlidirmi? Bu çox pis hadisədir, danışılası deyil, əlbəttə səbəbləri araşdırılmalıdır. Hörmətli müəllimlər, indi Misir Mərdanovun sizlərə müsahibəsini təqdim edəcəm. Müsahibəni təqdim etməzdən öncə ölkənin ən böyük, geniş, ən geniş izləyici kütləsinə sahib təhsil kanalına abunə olub videonu bəyənib paylaşın. Misir Mərdanov, hörmətli pedaqoğumuz, hörmətli sabiq nazirimiz bu sözləri bildirmişdir. AMEA-nın Riyaziyyat və Mexanika İnstitutunun direktoru, sabiq təhsil naziri, fizika-riyaziyyat elmləri doktoru, professor Misir Mərdanov 4000-ə yaxın müəllimin sertifikasiya imtahanlarından kəsilməsi haqqında danışarkən deyib. Sabiq nazir bildirib ki, bununla bağlı mətbuatda yazılanlar və təhsil ekspertlərinin açıqlamaları ilə tanışdır. Deyirlər ki, suallar çox asan idi. Asan idisə niyə belə oldu? Nəticəni araşdırırıq, amma nəticəyə səbəb olanları araşdırmırıq. Ona görə də suallar məsələsi hökmən araşdırılmalıdır. Suallar necə imiş? İmtahan hansı şəraitdə apardı? Kim idi bu imtahan? İstənilən halda 4000 adamın sentyabrda məktəbə getməməsi çox pis haldır. Bəs onların yerinə kim gedəcək? Gedən adamlar onlardan səviyyəli mi olacaq? Bəs bunlar necə müəllimliyə qəbul olunublar? Bunlara imtahan edib qiymət verənlər kimlərdir? Bunlar araşdırılmalıdır ki, qarşıdan gələn müddətdə belə hallar olmasın. Sabiq nazir vurğulayıb ki, bu müəllimi cəmiyyətin, valideyn, şagird və tələbələrin gözündən salmaqdır. Bu, bütövlükdə təhsil sisteminə ağır zərbədir. Ümumiyyətlə, hamı bilməlidir ki, istər şagird, istər müəllimin biliyinin qiymətləndirilməsi prosesi təhsilin ayrılmaz bir hissəsidir. İstənilən halda o proses təhsilin inkişafına xidmət etməlidir. Məsələn, biz oxuduğumuz müddətdə tanınmış axsaqqal pedaqoqlar bizə sual verəndə sualı ilə qoyurdular ki, sualın cavabının 75% onun içində olurdu. Elə müəllimlər də var idi, qəsdən uşağı da sual verirdi ki, onu həll etmək üçün xüsusi bir əvəzlənmə etməli idi. O da əgər yadına düşsə, yəni belə hallar olub, amma olmamalıdır. Sertifikasiyanın sualları necə olub bilmirəm, amma sual verən də elə bilməlidir ki, heç olmasa imtahana girənin yarısı ondan çıxsın. Əgər ondan çıxa bilməyəcəksə, o imtahandan sənin nə xeyrin olur. Hörmətli izləyicilər, bu ümumiyyətlə çox belə deyim, geniş müzakirələrə səbəb olan bir məsələdir. Həqiqətən də 8 iyulda keçirilmiş, təxminən 4 gün bundan öncə keçirilmiş sertifikasiya imtahanları ölkənin gündəmini zəbt etmiş bir mövzu oldu. Yəni 4000 müəllim, təxminən 3900-dən artıq müəllim sentyabr ayından artıq məktəblərə müəllim kimi gələ bilməyəcəklər. Bu, həm 4000 müəllimin işsiz qalması nöqteyi nəzərdən, həm də məktəblərimizdə öz ixtisasından 50% həcmində sualları cavablandıra bilməyən müəllimlərin aşağıya çıxarılması nöqteyi nəzərdən çox vacib olur. Həqiqətən də bu çox mübahisəli mövzudur. Bəzən məni də qınayırlar, bəzən nazirliyi də qınayırlar, bəzən də kəsilən müəllimləri qınayırlar. Yəni, bu məsələyə cəmiyyətin, müəllimlərin, ümumiyyətlə, insanların baxış açısı fərqlidir. Bəziləri bu müəllimləri qınayır və deyirlər ki, əgər müəllim xüsusilə də asan suallar var idi, dünən təqdim etmişdik bunları, bu suallara cavab verə bilmirsə, bu müəllimlərin məktəbdə fəaliyyət göstərməsi həqiqətən də bu təhsilimizin adına utanc verici haldır. Biz dünən o sualları paylaşdıq, o sualların rəy bölməsində bəzi müəllimlər yazıb ki, bu iqtidai sinif müəllimlərinə təqdim edilmiş sualların çoxu asan olmasına baxmayaraq bir məqamı yaddan çıxarırsınız və həmin müəllimlər müdafiə edərək deyirlər ki, həmin müəllimlər bir çoxu əvəz etmə saatları deyirlər. Yəni, ibtidai sinif müəllimi olmasına baxmayaraq digər fənləri tədris edirlər. Amma gəlin səmimi olaq. Orada 52.000 neçəsə bir rəqəm var idi, səhv etmirəmsə. Bu 5 rəqəmli, yaxud 6 rəqəmli bir ədədi hər hansısa bir müəllim yazılışını yaza bilmirsə, bu müəllimlər hansı fənni tədris etməkdən asılı olmayaraq hesab edirəm ki, həqiqətən də müəllim kimi fəaliyyət göstərməsi müəllimlər üçün həm də cəmiyyətdə müəllimlərə olan belə deyim, inamı, etibarı sarsıda bilər. Ona görə də bu məsələdə biraz daha diqqətli, daha ciddi olmaq lazımdır. Digər nöqteyi nəzərdən, müəllimlərin nöqteyi nəzərindən yanaşanda təbii ki, mən tərəfdarı deyiləm ki, bu müəllimlər tamamilə heç bir onlara sosial qayğı göstərilmədən, hər hansısa bir digər işdə, işə bərpa edilmədən, tamamilə işdən uzaqlaşdırılsın, bunun da tərəfdarı deyiləm. Çünki biz dəfələrlə vurğulamışıq ki, müəllimlərin sosial rifahı, həmin o sertifikasiyadan kəsilən müəllimləri nəzərdə tuturuq ki, həmin müəllimlərin, o müəllimlərin hər hansısa bir başqa işə
əvəz edilmədən, o müəllimlərə hansısa bir formada pensiya və yaxud da ki, hansısa bir sosial müavinə təyin edilmədən müəllimlik peşəsinə xitam verilməsi nə hüquqi nöqteyi nəzərdən, həm də nə də ki, ədalət nöqteyi nəzərindən doğru yanaşma deyil. Və bununla bağlı Cənab Nazir və Nazirlik də çıxış etdi və bildirdi ki, regional təhsil idarələrində həmin sertifikasiyadan kəsilən müəllimlərin başqa işlərlə təmin olunması, həmçinin digər sosial tədbirlərin həyata keçirilməsi üçün komissiyalar yaradılıb və ümid edirik ki, həmin müəllimlərin razı salacaq tədbirlər həyata keçiriləcəkdir.